Salam aleykum qardaşlar, xoş gördük sizi. Bu günlərim 7 oktyabr, 7 oktyabrda Mehrac. Bax belə bozkərə, qomralkərə şişələr satılır qardaş. Gördüyünüz kimi. Maşallah, yəni hamısı şişəkdir. Belə takka-tak da heyvan doğuşur qardaş. Gördüyünüz kimi heyvanlarımız bunlardır. Hər kim alsa Allah xeyir versin. Bax biri burada doğub, biri burada doğub inşallah. Allah özü qardaş, hər kim alsa onun qapısına min eləsin. Bax belə qomralkərə, bozkərə şişəklərdir qardaş. Kim istəyirsə almaq, əlaqə nömrəm səhifədə var. Zəng eləyib gəlib ala bilər. 400 başa yaxın heyvandır. Mal heyvanı ilə, maşından qardaş barterdə eləyirəm. Kim almaq istəyirsə, real almaq istəyən fikir olanlar zəng vurub gəlib ala bilər. Hər kim alsa qardaş, Allah özü ona xeyir versin. Heyvanlarda yenə deyirəm qardaş. Sadəcə olaraq dəvətmirəm, ha, qaçırtmıram heyvanı. Görürsüz yerini bozkər eşəkləri. Bax bunlardır qardaş. Bax, bax böyle eşəklərdir. Baxsınız. Almaq istəyən gəlib baxıb alar qardaş. Yəni yaxşı heyvandır heyvanımız.